İyunun 22-sində Azərbaycan Milli Elmlər Akademiyasında dövrümüzün tanınmış ingilis şərqşünası Michael Oxworthy'nin Nadir Şah kitabının Azərbaycan dilinə tərcüməsinin təqdimatı keçirilib. AMEA akademik Ziya Bünyadov adına şərqşünaslıq institutunun təşkil etdiyi tədbirdə AMEA-nın vitse prezidenti akademik İsa Həbibəyli qərbdə böyük maraqla qarşılanan və akademik dairələrin diqqətini cəlb edən bu əsərin Azərbaycan dilində nəşrinin siyasi tariximizin parlaq simalarından biri hesab edilən Nadir Şah Əfşarın dövlətçilik fəaliyyətinə və şəxsiyyətinə dair çox dəyərli bir kitab olduğunu vurğulayıb. İsa Həbibəyli kitabın redaktoru, Azərbaycan Respublikası Prezidenti Administrasiyasının rəhbəri, akademik Ramiz Mehdiyevin geniş müqəddiməsində əsərə və Nadir Şah şəxsiyyətinə elmi səviyyədə yüksək qiymət verildiyini bildirib. AMEA-nın İctimai Elmlər Bölməsinin akademik katibi akademik Nərgiz Axundova Nadir Şah kitabının Azərbaycan tarixşünaslıq elminə dəyərli töhfə olduğunu, müəllifin zəngin mənbələrə əsaslandığını qeyd edib. AMEA Bakıxanov adına Tarix İnstitutunun direktoru akademik Yaqub Mahmudov, akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun direktoru akademik Gövhər Baxşəliyeva təqdimat mərasimi keçirilən kitaba akademik Ramiz Mehdiyev tərəfindən yazılmış elmi redaktə hissəsini, əslində dərin elmi tədqiqatı Nadir Şah Əfşar şəxsiyyətinə və yaratdığı dövlətə yeni konseptual baxış kimi qiymətləndirib. Onun milli tariximizin obyektiv araşdırılmasında əvəzsiz rol oynadığını və Azərbaycan xalqının strateji maraqlarından irəli gəldiyini vurğulayıblar. Şərqşünaslıq İnstitutunun elmi şurasının qərarı ilə nəşr edilən kitabda maraqlı tarixi məlumatların təsvir və sxemlərin əks olunduğunu diqqətə çatdırılıb. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.